Hər vaxtınız xeyr olsun. Space-in efirində xoş gəldim. Təbii ki, görüşünüzə gəldi. Bu gün də danışacağımız məqamlar var. Bu gün də qonağımız anonslardan bəllidir təbii ki. Aktyorlar, aktrisalardır. Daha doğrusu mən onların qonağıyam. Xoş gəldim deyəcəm. Zülfiyə Eldar qızının evindəyik. Görünən o da elə marketin arabası da oradadır. Hər halda çünki onu hazırlıqlı bir xanımdır. Mənə demişdi ki, səhər-səhərdən mən durmuşam ayağa, marketə getmişəm, işlərimi görmüşəm ki, təki Amil gələcək və yaxşı qonaqlarımız olacaq. Danışacağımız məqamlar olacaq. Mən deyərdim ki, telemekanda ilk dəfə bu cür efir olacaq. Söhbət Zülfiyə Eldar qızının etiraflarından gedir ki, biz danışmışdıq, yenə də deyirəm, çox mühüm məqamlar aydınlıq gətirəcək. İllərdir bizim içimizdə olan söhbətlər var, Amil. Mən ancaq səninlə danışa bilərəm, dedi və gəlmişəm təbii ki. Bəli, xoş gəldim, efirdədir, ekranlara yaxın əyləşin. Çox maraqlı efir, musiqili, əyləncəli və hesabat. Mən demişdim birinci buraxılışımızda da ki, bu hesabatdır. Hesabat efir olacaq. Başlayaq, ya Allah deyək, daxil oluruq. Zülfiyə xanım qeyd edirəm ki, yaşayır Şamaxinka adlandırdığımız ərazidə, yəni Moskva prospektində yeni binalardır. Bu binalar, bilirsiniz hansı binalardır? Şəhərə daxil olarkən, o görür ya Şamaxinkaya çatanda binalar, həmin binalardır. Həmişə mənə maraqlı idi, düzdür, Bakının hər bir yerində olmuşam, amma bu ərazidə ilk dəfədə oluram. Görünən odur ki, doğrudan da burada özdə küləklidir. Baxmayaraq, kənarlar istidir, amma bu həyət yaman küləklidir. Başladıq. Bəli, gəlib çatmışıq Zülfiyə Eldar qızının dediyim ki, evinə 16-cı mərtəbədə yaşayır. Səhv eləməmsə bu qapı olmalıdır. Tabi bizim içəridə operatorumuz yoxdur da, bu bəzən verilişlərdə olur, görürsünüz. Qapı açıqdır, evimizə gəlib çatmışıq. Zülfiyə xanım, maşallah, ağlaya-ağlaya qəşək ev şərait qurmuşsunuz. Xoş gəlmişsiniz. Xoş gördük. Salamlı, ananız da yəqin. Xoş gördük, necəsiniz? Yaxşı. Salam, necəsiniz? Salamını yox. Necəsiniz, Zahir Zülfiyyə xanım? Sağ olun, çox sağ olun. Nəfədir vəziyyət? Deyirəm, həmişə bu binaları biz Bakıya daxil olanda görürdük. Amma içində olmamışdım. Biz burada qışdaqdayıq da, biz burada yay hissəyik. Doğrudan çox küləklidir, çox. Anamız da sizinə... Hə, mamamdır da. Adı nə idi? Hürü xanım. Hürü xanım, necəsiniz? Yaxşıyam, sağ olun. Xoş gəlmişsiniz. Ay, işıqlığa çıxırsınız. Xoş gəlmişsiniz. Necəsiniz? Həmişə siz gələsiniz. Necə bir... İşlərinizə baxırsınız. Çox ürəyim gəldi. Can. Çox sağ olun, öpürəm xanımınızı. Can, Allah köməyin olsun. Arada yox, tez-tez çağırıram mən Zülfiyə xanımı, söz yox. Amma hirslənir bəzən efirdə. Mən mənə baxıram. Can, eşq olsun. O günə heçdən çıxdırma, mənim uşağımın heçdən çıxdırma. Allah köməyin olsun. Necədir burada, Bakıda qalır anamız yoxsa? Yox, yox, Sumqayıtda yaşayır. Sumqayıtda yaşayır, qardaşım gündə, yəni atamın orada, atamın gündə. Belə baxanda efirdə hirslənir bu, özü də hirslənir Zülfiyə xanım. Ay, sağ ol. Əsəbləşdirirlər. Əsəbləşdirirlər. Yaşınız neçədir? Yaşım 72. Ay, maşə. 71.
Azaldırsan, azaldırsan deyəsən, hə Zülfiyyə xanım? 75 yaşı bu il oldu. 75 yaşı inşallah. Olur, Martda olur. Martda olur. Olur, elə ama. Dəqiqləşdirin. Qız bilmirsən ananın yaşını. Amilə verir, işte birdən Amil sual verir ki, filan kəsi nəsə illə bağlı. Deyir, neçə yaşın var? Deyir ki, təvəllüdün deyir. Deyir, 1965. Amil verir, hesablayın deyin mənə. Deyirəm, bəli, hesablayın görək neçə yaşı var. 48-ci Allah ömür versin. Hansı bölgədən idi? Laçın rayonundan. Deyə hansı kəndi? Mamam Alxasındandır. Alxasından, hə. Qoşasudandır. Qoşasudan, çox gözəl. Daim yoldaşım. Yoldaşım, nə ürəklə dedin? Çox Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Doğrudan. Can. Laçın... Mən belə qız böyütmüşük, belə oğul qız böyütmüşük, başa çatdırmışıq. Təxriyirəm ona, sizlə də təxriyirəm. Ay maşallah, çox sağ olun. Məni çox Laçınlı bilir. Laçınlı məktəbində oxuyub, ama. Məni də Laçınlı bilirlər, tam səmimi deyirəm. Hətta deyirəm ki, bizim əməkdaşlar olub, hətta deputat olub ki, Aydın müəllim özü deyib ki, mən elə bilirdim, sən Laçınlısan. Amil, mən sənin toyunda, bax, yemək stolunda, birdən orada kimsə çıxış elədi, unutdum kimsə çıxış elədi. Deyirsə, müəllimim idi, Şakir müəllim. Hə, dedi ki, bəs Amil Laçın məktəbində oxuyub. Mən belə hövlünaq qalxdım ayağa, deyirəm, Amir Laçındadır, mən bu neçə illəri necə bilməmişəm. Bəli, bəli. Tez gəldim papağın yanına. Dedim ki, atava yaxınlaşdım, deyirəm ki, siz Laçınlısınız. Deyir ki, yox, biz deyir gələndə bizim orada Laçınlı qonşularımız var da, Amir də Laçın məktəbində. Bəli, bəli. Bizim qonşularımız da Laçın olub, həqiqətən də salamlayıram. İndi də hər bölgədən var, amma Laçınlarla da bizim həm məktəb dövrüm Laçında, Laçın məktəbində keçdi. Getmişsinizmi? Qoy, dayanım belə durum. Getdinizmi Laçına? Yox, qaşıqdan sonra yox. Getmək istəyirsiniz? Həlbəttə istəyirəm. Pəlkə bir onu da müraciət edin. Denək ki, mama, denək ki, qələbədən sonra getməmişsiniz. Hələ qələbə dövründən sonra getməmişsiniz. Getmək istəyirsiniz amma. Biz qaşıqı dəyilik. Məcburu keçkin. Yox, yox. Biz 75-də. Mamam ki, 75-də evlənib gəlmiş bura. Biz qaşıqı dəyilik. Getmək istəyirəm. Getmək istəyirsən. Tanıyarsınız mı Hürü xanım? Bax, getdiniz. Ünvanı, kəndi, yolu tanıyarsınız. Bacım uşaqları gev çəkib gəlirdi. Mənim öz evimiz ata evimdə Akasiya ağac elə bir köftü görürük. Amma qoşasındakı qaynata evini söküblər, tifarlar qalıbdır. Bax, bir saat gedirəm, düz gedirəm həyətə. Tanıyıram, tanıyarsınız yolunu. Baxdı, biz hər yay gedirdik kəndə də, mama bizi göndərirdi kəndə. Orada bir akasiya ağacımız var idi. O ağacın yanında durduq, mama bizə konfet zat göndərirdi. Maşınlarda gözləyirdik ki, bizə beş gələcək. İnanırsan, o qədər... Yuxuda gördüyünüz ev, o ev olur, bu ev olur. Yuxuda görürəm, buranı görürəm. Ay, sağ ol. Mən onu ancaq yaşlı nəsildən soruşuram. Hamısında da eyni cavab olur. Yox, mən heç bu yaşadan evdə görürəm. Ancaq o evləri. Elə xəyanda oranı görürəm, amma içəri girə bilmirəm. Çöldə atam belə gəlmişdi oturacaq yerədə. Orada otururam, ha istəyirəm, girəm evin içində, girə bilmirəm. Laçınla bağlı bir xatir, o, hekayəyə çevrilib, rəhmətli Aydın dadaşı var idi, senarist həm də profesor idi, bir dəfə onun yanında danışdım, o özü Ağdamlı idi, ağladı və onu hekayəyə çevirdi. Mənim babam o vaxtı ev dikmək istəyib, daş döküb ora. Evlən biz gələndən sonra. Hə, evlənəndən sonra ora daş döküb. Ev dikər, yayına gedər. Amma qismət olmayıb onu dikmək, o daşlar elə qalıb orada, yığışıb qalıb orada, çıxıb gəliblər oradan Bakıya, Zunqayta. Deməli, orada, kətdə kimin induşqası itirmiş, nə bilim, kimin malı itirmiş, heyvan itirmiş, o artıq orada, deməli, bir yer olaraq, məkan olaraq qalır. Ay, deyir, induşqan haradadır, deyir, Eldarın daşının yanında. Mən arzum həmişə bu olub ki, şükür Allaha, torpaqlarımız alınır, düzdə hələ ki, getmək qismətim olmuyor. Amma mən, Allah mənə elə bir imkan versin ki, mən gedim orada, atamın yurdunda, həmin daşlar indi təbii ki, yoxdur. Amma orada həmin yerdə bir bancı bir ev çıxı. Mən müraciət edəcəm, söz verirəm. Amma bir-iki gün keçsin, sizlə bir yerdə gedək Laçına. Gedək. Getmək istəyirsinizmi? Əlbəttə ki, inşallah. Yaxşı, buna 99% sözünü verirəm inşallah. Və Allah qoysə gedərik, Allah qoysə gedərik. Bu gün kimlər olacaq qonaqlarımız? Sürpriz saxlayaq, yoxsa... Saxlayın, yaxşı, sürpriz. Anosta təqdim eləmişəm, ona görə mən bilirsən tamaşaçılı aldatmıram. Anostlarımız gedəcək bu veriliş çəkilərində, bilirlər kimlər olacaq. Həmidə Ömərova. Həmidə xanımdır, Şahin İsmailovdur. Şahin bəydə, Güzar Fərəcovadır.
Çox gözəl. Gələcək Nadir Hüseynovdur bizim. Ha, Nadir müəllim də çox qrafistan, gözəl insan. Bizim sənətkar dostumuz, əzizimiz. Həm də xanımdakı uzun illər bir yerdə çalışmışıq. Şahin bəylə də tələbə yoldaşı da düzdür bizdə yuxarı kursda oxuyub. Amma dedim ki, doğmaları olsun mütləq. Ki. Çünki biz siz adamı tanımayanda, adamı danışmaq olmur da. Yəni, bu cür mən demişəm, biz sənətdən, aktyorluq, aktrisalıq, teatr, yəni tərif ilə bərabər biz problemlərlə deyəcəyik. Çünki bilirsən ki, amil gəlib. Mənim tərifdən, deyir, görünən dağın əbələtçi. Mənə tərif ehtiyac yox. İşte, nəsə söhbət düşdü, mən hirsləndim. Mənim ardımca Zülfiyə xanım danışdı bu teatrına, aktyorluqdan. Sonra mikrofon qoydu yerə. Deyir, belə eləyirəm ki, məni seriallardan uzaqlaşdırırlar. Sən niyə görə, Amir, qurban ol. Mən hər şeyi mükəmməl istəyirəm. Bax, görsən, bu veriliş üçün, sən üçün bu belə də, 2x2-dir də, illərdir də sən artıq, yəni bu işin öhdəsindən gəlirsən. Amma mən, düz deyim, mən də indi başqa bir televiziyada veriliş aparmışam falan, o başqa bir formatda olur. Hansı kanalda idi? Dünya televiziyasında, hə, bir 3 il mən orada məhəbbət nəğmələri verilişini apardım. Çox uğurla da gedirdi veriliş, sadəcə pandemiyada o verilişi açan adam bağladı gedirdi də, Ağaca Bədili idi, musiqiçi idi, İsa müəllim. Mən nə demək istəyirəm, amma mən bu cür çəkilişlərdə çox məsuliyyətli oluram da, hər bir danışdığımız sözdən tutmuş, hər bir şey. Nəyə görə? Çünki mən səhərlər yürüyüş yapıram, o günləri başqa yürüyüş edirsən, hə, qaçış edirsən, yürüyüş edirəm. Yeriyirsən. Orada bir tamaşaçı mənə bir müğənnimizin ayaqqabısı ilə bağlı irad bildirdi ki, mən də o verilişdə olmuşam. Mən şok yaşadım ki, yəni televiziya, o balaca ekran var, o elə bir şeydir ki... Dillərə düşüb, üzr istəyirəm, keçəyin söhbəti, dillərə düşür bəzən bəzilərində var ki, var ki, əşi, televiziyaya kimdir baxar, yanlış söhbətdir. Hə. Hamı da baxır, inandırım, Zülfiyyə xanım demişkən, bir səhvdə belə, mən bu yaxınlarda... Ayaqqabısının qiymətini dedin, mən bəs, mən bu yaxınlarda tarixlə bağlı, bilirsiniz, tez-tez danışam, tarixlə bağlı bir çıxışımda kiçik bir səhvə yol vermişdim. 14 nəfərdən çox insan məndə o səhvi tutub. Mən saya-saya gedirəm. Yəni, o qədər diqqətlə baxırlar ki, amma səndən gözləmirdiysən bu tarixi mövqeyi niyə yanlış dedin. Yox, tamaşaçılar var və baxan da var, diqqətlidirlər. Yəni, diqqətlidirlər. Əvvəlki tamaşaçı deyirlər. Əvvəlki tamaşaçı deyirlər. Ona görə onların, mən ona görə deyirəm ki, elədiyimiz veriliş yaxşı olsun, mükəmməl olsun, İnşallah, gözəl olsun. Nə hazır, anamızı yola salaq içəri, içəri bir anaca, Hürri xanım, nə? Belə hazırlıq da görmüşsən. Ayşə hanı, Ayşə. Ay, Ayşənin də xoş gördü. Bu nişanlıdır da, bunu elə-belə görüşüm, kəsib çıxardaram. Çıxartmaya da bilərəm o zaman. Təbrik edirəm Ayşə səni. Necəsən, nə var, nə yox, yeni nişanlanıb. Ayşə də televiziya adamıdır. Keçən həftə də televiziya günü idi, mətbuat günü idi. Təbrik edirəm elə səni də özümü də bir daha. Necəsən, təbrik edirəm. Yaxşı olasan, çox sağ ol əzizim. Mən də səni, bütün Space kollektivini, tamaşaçılarımızı, bizi izləyən hər kəsi, izləyicilərimizi salamlayıram. Səni də bayram münasibətilə təbrik edirəm. İnşallah hər birimizin karyerasında bol-bol uğurlar istəsin bizi. İnşallah. Necə gedir nişanlılıq dövrü? Yaxşıdır. Zülfiyyə xanım həyəcandan bir təhər olub. Hə, yaxşıdır. Subaylarımız üçün olsun inşallah. Maşallah, maşallah seçim eləyib ki. O qədər yaxşı oğlandı kürəkənim, o jurnalisti, onu da elə... Başdan tərifləmək. Hər dəfə də otaqda tərifləyir, hər dəfə də. Həqiqətən yaxşı. İndi qulaq as da, sən sözcəyində. Tərifli oğlana tərif deyərlər də. Yəni, demək istəyirəm, ona görə heç nəyə də çıxartılan necə var, qoyulə, hər şey deyəsək. Bu hissələr var, bunu arxivdə xüsusi olaraq saxlayacaq. Oğlan haqqında dediklərini. Aha, saxla, sonra lazım olacaq. Yox, yox, saxla, saxla, həqiqətən. Bugünləri də sizə elə Cəllabatdan... Necə tanış olublar? Ayşə, necə tanış oldun? Baxmayaraq, eyni kanalda, eyni kanal deyəndə başqa kanalda çalışır. Siz eyni sahədədir də. Bəli, mən Space televiziyasından ayrılandan sonra həmin televiziyadan mənə təklif gəldi. Mən o kanala getdim. Hansı kanal? ARB? Baku TV-də. Baku TV-də olursa. Bəli, bəli. Baku TV-də çalışıram hazırda. Xəbərlərdə redaktor. Elə orada tanış olmuşuq. O özü də əvvəlcə digər özəl televiziyaların birində uzun müddət ATV-də çalışırdı, mən səhv eləmirəmsə. Çünki mən onu görmüşdüm ATV-də. Elə ora gedəndən sonra yaxınlaşdı, təklifini elədi. Bir müddət, yəni bir-birimizə tanımaq çalışdı. Kimə gəldin dedi evdə birinci? Mamaya. Dedin ki, belə bir oğlan var. Ana nə dedi? Dedi, burax məldən, yoxsa elə bir araşdıraq? Yox, mən elə bir xarakterdə insanam ki, yəni özüm tam əmin olmamış, zatən heç kimə deməzdim. Özüm tam qətiləşdirəndən sonra artıq evdə dedim, sonra artıq rəsmi proseslər başladı, elçilik, nişan.
bab eləcə. Eşq olsun, Allah xoşbəxt eləsin. Mən hələ Ayşə dedim ki, Ayşə. Bir düşünün. Ayşə bilsən xəbərlər elədi ki, indi bilmirəm də xəbərlər elədi ki, Ayşənin xarakteri o qədər ciddidir ki, xəbərlər o qədər yansıyıb onun xarakterinə ki, o elə bizim də. Deyirəm ki, mətbuat günündə üzr istəyirəm. Mətbuat günündə insanlara indi başqa həmkarlardan da təbrik gəlir bu öz yerində. Mənə təbriklər ancaq nazirlikdən, Daxili İşlər Nazirliyi, regional, şimal, prokurorluqdan, bəli, rəsmi qurumlardan. Yəni bizim işlədiyimiz sahədə, amma başqa şou ailəmi olanda bizə təbii ki, onda müğənnilərdən təbrik gələrdi, sənətkarlar, başqa sənətkarlardan indi dostları çıxmaq şərti ilə. Bizim sahəmizdə bu cürdür. Və mən də sevirəm, doğrudan da ağır olsa da xəbər olsun, sosial kriminal olsun, ağır olsa da sevirik. Amma şov aparmağa nə var? Çünki o sahədə mənə elə gəlir ki, insanlara daha çox fayda verir. Həm fayda verirsən, həm işi daha çox sevirsən. İşi sevmək çox önəmlidir. O işi xəbəri çox sevir. Hətta Ayşənin WhatsApp durumuna baxın. Bilirəm. Ölkədə nə baxın? Bütün megabaytım ona çıxır. İnandırırım sizi ki, mən bir dəfə yazdım sənə. Dedim Ayşə, xarş edən megabaytlarımı ödə. Adamlar bilsə dedir, adamlar deyir ki, dəsə bir hadisəni eşidirlər, deyir, bir dənə qoy baxaq Ayşənin durumuna. Əgər Ayşə qoyubsa, deməli bu hadisə. Mən sənə bu dinli status, durum nədir? Konum, durum. Türkçə. Keçib bu qız, bu xanım. Türkçə xatirələrim var, Ayşə olaraq. Aşkı məmnunum mənim. Adnan haradadır? Adnan bəy. İşdədir. Adnan bəy işdədir. Gələcək. İndi gəlir daxı. Gələcək, gələcək. Yəni gələcək. Ümid eləyirik. Ümid eləyirik. Ya onun xarakteri biraz elədi ki, o televiziyada. Yox, biz çəkək də, ekskulizib onu da görüntüləyək. Yoldaşı bu sahədə olmağına baxmayaraq, o özü həmişə özünü kənarda saxlayır. Geyinlərində qarışır mı anan yaxdan? Mənim? Yox. Qarışmır. Bəs yoldaşın qarışır mı geyinlərində? Mən artıq yaşım bəlli bir yaşdır, mən elə bir geyim geyinmirəm ki, o mənə qarışsın. Zaman vaxtı geyinmişəm. Geyinmişəm. Sağ olun. Onun ümumiyyətlə atanın xarakteri elədi ki, o yanındakı qadının həmişə gözəl olmağının tərəfdarı olub. Yəni, o istəyir ki, o belə özünə baxsın, yanındakı qadın baxımlı olsun filan. Eləcə də mənim. Ona görə də o barədə bizim... Rusiyada olanda Ayşə ilə getdik bir məşhur bir siyasətçinin evladının toyudur, ora gedirdik. Ayşə ilə getdik bir dənə yubqa aldıq mənə. İndi mən əlimi qoydum ki, Ayşə bunu alıq da, axtarmadım da. Mən gəldim o yubqanı qeydim ki, toya getmək üçün. Yoldaşım belə baxdı ki, sən belə gedəcəksən. Uzun idi yəni? Yox, uzun deyildi, amma silim deyildi də, belə biraz başqa formadaydı. Nəsə, o məni belə başqa cür görmək istəyir həmişə. Allah, eşq olsun. Gəlsin görək də. Gəlsin bir söhbət eləyək onunla. Deyək, bu nə məsələdir? Aşkı məmnunumuz niyə belə geyinir? Nə hazırlamsan bu günə qonaqlarına? Nə hazırlamışam? Aman Allah. Nədir bu? Aşdı, bu düydü. Aşdı, aşdı, bu aşdı. Bu sizdə döşəməli aşk edir, yoxsa? Yox, bunun mən toyuğu bağa buradadır. Bunu yandırır. Siz işıqları indi-indi yandırırsınız, deyim Allah mən... Bax hələ, bax hələ. İnşallah, baxın, yapıraq. Deməli, döşəməli aş var mı sizdə? Bunu bir sənə nəyə görə o qara ilə eləmədin, deyim sənə? Yağlı yeməklər yiyirsən amma, hə? Ay Allah, mən yeməkdən söz... Arıqlamalı istəyirsən, alınmır, yəni, nə bilim Allah? Alınmır, alınmır, neyiniyim, alınmır. Bu aş necədir, sizdə ayrı-ayrı olur? Yox, biz qara ilə də eləyirik, döşəməli də eləyirik. Var döşəməli sizdə, bilirsiniz də nə eləyirik? Bəli, toyuğu altına qoyursan, hə, eləyirik, elə də eləyirik. Amma belə ayrı-ayrı eləmişsiniz. Burada ayrı-ayrı eləmişəm. Burada dolmadı. Özünü sazıramsın. Bəli, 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 bəli. Özünü sazıramsın. Mama da kimi eləyim. Aklamada nədir o? Yox, bu doğmadı. Mən səbirsiz deyim. Allah rəhmət eləsin. Mən Ağaxan Abdullayev, Allah rəhmət eləsin, biz dostuyduq. O mənim doğamı çox sevirdi. Hədsiz çox sevirdi. Bir dəfə gəlmişdi bizə, mən Allah rəhmət eləsin, ulu öndərə ehsan verirdim rəhmətə gedəndə. O doğanı içdi, sənət adamları var idi filan. O doğanı içdi, dedi ki, doğanı Bakı zonası qədər gözəl bişirən yoxdur, amma Zülfiyyə, sənin doğan mükəmməldir. Ooo, deyirsən tərifliyim də yiyəndə. Valla, indi yiyəndə baxarsınız. Mən toyların birində bir dəfə kebab yedim, söz vermişlər mənə. Dedim ki, gördüm kebabçının ciyarı yansın, ciyarım yandı, o qədər duz vurmuşdu. O qədər susamışdıq, indi bilmirəm. Bizim bir dənə də yeməyimiz var, çox ailənin sevimli yeməkdir. Bu qoyun ətinin zinq belə sümüklərindən. Əməli başlı iş görmüşsünüz. Arabanı gördüm blokun ağzında, bildim elə sizin arabadır, marketdən gəlmişsiniz. Market arabası. Mən də, ola bilər zərzər bizdə.
Deməli bunu mən elə bişirəcəm. Mən bir dənə də söz deyim, bilməm indi oğlum baxsa öldürəcək məni. Oğlumun nişanlısın ki, belə yeməklər yemirlər də. Onlar belə oğlan da nişanlıyı bayaq yerə gəlmişlər. İkisini də bir arada. Hə. Onlar belə tərəvəz. Haraldılar? Qusarlıdırlar. Buradan həm Amalia xanıma, həm Rüqə xanıma atəşin salamlar və öpücüklərimi göndərir. Hər ikisi qudalardır. İndi Orxan qaynanası çox zərifdir. Yəni, çünki yemir də, insan ancaq onun onsuz darıq olur. O zaman ancaq maddə doğrudur. Çox zərifdir də, incədir. Deməli, Orxan da mənə deyir ki, amma toya qədər biraz arıqla da. Mən də belə yeməklərlə nə tək arıqlıyım. İndi o gün gəliblər, qudalar bizə. Mən də bişirmişəm bunları. Orxan deyir ki, mama, onu heç kəs yeməyəcək, aparma onu süfrəyə, qoy qalsın burada. Mən də pişirmişəm, heyfim gəlir axı, deyirəm ki... Amma iş görürsə, əməli başlı bu qədər işin arasında. Mən ulduz həyatı yaşamıram, əzizim, mən evimin həm xanınıyam, həm qulluqçusuyam, həm nökəriyəm. Aman Allah! Hamısı birdən. Nəsə, qoy, bu sözümü qutarır. Gət, apardım süfrəyə. Apardım süfrəyə, mən burada başqa yeməkləri aparana qədər getdim, gördüm ki, maşallah, bu yeyilib. Amalia xanım mənə nə desə yaxşıdır. Nə dedir? Amalia xanım mənə dedi ki, Zülfiyyə xanım, siz... Oradan göz qaş eləyir, bilirəm. Siz arıqlaya bilməyəcəksiniz. Amma mən toya qədər sizin kim olacaq, nə qədər tatlı pişirmişsiniz. Eşq olsun, hazırlıqla görülür. Bir baxaq bir otaqda, orada kimlər var? Qaş gözlə, o gəldi danışır. Rəsmiyyə xanım var, aktrisamız. Bir dəfə dedi ki, mən danışmıram, sonra məcbur edib danışdırsam peşman oluram. Salamlayıram buradan. Amma Zülfiyyə xanım da yoxdur. Zülfiyyə xanım, bura nə zamandan köçmüsünüz? Yeni köçmüsünüz də, mən bildiyim qədər siz verilişə də gələ bilmədiniz bir evdə. Yaxşı şəraitli, o bir evinizdən böyükdür. O bir sevimiz də çox gözəl idi, Ayna Sultanovada qəşəng yerdə, amma qazımız yox idi, qaz yox idi binada. Kim qalacaq indi burada? Allah qoysa Ayşə ailə qurur gedir, oğul sizinləmi qalacaq? Yox, onlar da çox güman ki... O çatmır da mənə, yəni oğul böyüdürsünüz ki, evləndirirsiniz və ayrı yaşatdırırsınız. Yox, yaşatdı, mən istəyirəm qalsınlar, otaq zatda düzəltmişəm qəşəng. Amma oğul istəmir? Onlar istəmirlər. Nə də oğlunuzun adı? Orxan. Orxan yəqin ki, düşünər bir daha. Yox, bir baxın, yaxın gəlin. Analar dilinə gətirmir indikilər. Amma ürəkləri qalır ki, bir oğul olur, gəlinin bir sözünə deyir, mən gedim ayrı yaşayayım. Düz deyirsin. Sən deyirmə, qoy hürəkləri. Düz deyirsin. Ana Müsri oğul yanda, nəvəsi yanda böyüsün. Nəvəsi yanda olsun, böyüsün, onu böyüsün, nənə kimi. Elə ayrı qalan edin, əvvəldən ayrı qalar. Hə, da, yox. Anam qardaşımın yanda qalır. Ana o dövrün adamıdır. Siz müasir dövrdə çox Bir nəvəm də var, oğlumun da oğlu. O da hələ yaş çat bilinmək. Neynir, evləm deyil, yox. Mən adlıyım, neyvim olsun, adlıyım. Neçə yaş var oğlunuz? 28. Nəvəsi. Nəvə. Deyir, yox, oğlumun oğlu. Deyir ki, yox, ülgül. Deyirəm, ay, bana evləm baxınca, deyir, yox, mən adlıyım, evim olsun, burada yaşayabım. Adlıyım, ülvi, tək oğuldu evdə. Hə, bir oğuldu. Ülvi, onda evlənməyə ayrı, yəni nə deyirəm. İnandırın, bəzən elə bilirlər rahatdır. Yəni, bu mənim başıma gəlib demirəm, amma ümumi olaraq gördüyümü deyirəm. Mən də bir yerdəyəm. Yəni, bizim məhləmiz belədir. Yəni, açıq deyirəm, salamlayıram bütün məhləmizi. Bizdə bu cürdür, heç kim çıxmır evdən, bu bir. İkincisi həm doğmalığa görə, ikincisi indi çətindir. Mən neçə, o da bir yerdə yaşayırıq. Biz hamımız bir yerdə yaşamağı, bizim məhləmizdir, dediyim kimi, o cürdür. Yəni, çətin olur, nə qədər mənim dostlarım olub, ayrı yaşayıblar. Bir şey ki, yeməyi evdən ana pişirib gətirib dostumun evinə. Demişəm, qardaş, onda da niyə ayrı yaşayırsan? Yəni, üzr istəyirəm, nəyin rahatlığıdır bu ayrı yaşamaq? Yəni, amma hələ də belə insanlar var ki, oradan da ayrı qalır, amma ananın atanın yenə də bir əli oradadır. Da ondan sonra gəl bir yerdə yaşadın. Ayrı onlar niyə istəyirlər? Özlərinin rahatlığına görə. Əşəyək, onun rahatlığı. Amma düzdür, yəni indiki qaynanalar hamısı mehribandır. Yəni, hamısı yaxşıdır və əksəriyyəti, çünki gənclər, cavandlar onları anlayırlar, gəlinləri anlayırlar. Amma sadəcə bir şey var ki, onlar istəyirlər ki, bəlkə məhəl, bugün heç yemək yemirik, istəmirik. Mehribançılıq, əlbəttə ki, o, bilsiniz necədir, insan əgər özünün içində xoş niyyəti yoxdursa, onu nə qədər ayrı da saxlasan, o elə problem olacaq. Yox, əgər gəlinin də, qaynanan da,
içinde belə bir problem yoxdursa, hər ikisi xoş niyyətlidirsə, o elə bir yerdə də olsa mehriban olacaq. Törü nənə, bina evində qalırsınız Sumqayıtda? Bəli. Və siz həyat evlərinə, kəndə öyrəşmiş adamlar necə qalır bina evində? Nə bilim, qalmışıq da o vaxtdan yaşamışıq burada. Amma həyat evində adım vermir də? Hə, vermir. Günlə çiçəklə oynamış bir analarımız. İndi basmalı qardaşımla mamaya ev tikdirir Ceyran Batanda. Hə, inşallah. Hə, lap yaxşı. İndi o Ceyran Batanda ev. Özü üçün ev tikirsiniz, orada qalacaqsınız da, belə deyək. Özü olmasın, yaxşı. O da Ülvi də gəlib orada qalar. Yox, o oğlunun əmsidir. Bildim, Ülvi də gedib orada qalar. Necə? Bildim, bildim, söz üstündə. Bir qız, iki oğlan. Neçə otaqdır bura? Bura üçü dörd eləmişik. Ona da barmaq eləmişsən. Dedim ki, elə o vaxtı Orxan nişanlı deyildi biz evi alanda da, yəni mən fikirləşdim ki, bir oğuldur da, bir yerdə qalacaq, ona görə onlara ayrıca ev düzəltdim ki... Orxan, sən bu evdə qal, bu ananın istəyi doğrudan da sənin bu evdə qalmağındır. Yaxşı olar, valla, gələr evə, gələr o qızdır, qız evi, qız bir-iki aydan sonra gedərsən də yəqin ki, köç atıb qalmayacaqsınız da. Yəni, qızlar çıxır, gedir. Amma ana da bu verilişlərdə rahat oturar, verilişlərdə bilər ki, gələcək verilişdən sonra... Nəvə istəyirəm, nəvə, aparım həyətdə gəzdirin, yemək yedizdirim ona. Üzünə deyə bilmirdin, amma efirdən dedin. Məncə, Orxan da bu qərarı versin ki, doğrudan da ayrı qalmaq. Rahat ol, onsuz da bu adamın verilişlərdən vaxtı olmur. Səhər çıxacaq, axşam qayıdıb gələcək də, yəni. Ona görə gəlib, dey, küncünə bir dənə yer verərs, valla, oturar orada, hə? Yox, balkonda yox. Burada Ərinə oturacaq, orada qurtardı, getdi də, nə olar ki? Valla, Orxan məncə qalacaq. Otaqlara baxmaq olar mı bugün, Allah? Yoxsa hələ təmirdədir. Otaqları, yox, belə deyək də, Ayşən otaqına baxa bilərik. Bu Orxan denə basın, ne olur? Düz deyir, az. Yox, bina yeni eviniz deyənə yeni evdə, ha, bir daha deyirik. Haa, artıq xonçalar da gəlir. Baxaq da xonçalara, nə olar? Bura Ayşənin otağıdır. Ayşənin. Bura Ayşənin otağıdır, hə? Bir balaca otaq vermişsiniz, amma Ayşə ərə getsə də gələcək burada. Əlbəttə ki, hədir. Qala bilər, uşağı ilə inşallah, içəmlərini götürüb gələr. İçərlərin götürüb gələb, oturar burada. Olar, problem yoxdur. Mən də elə onu istəyirəm ki, nəvəmlərim gəlsin. Ya da Orxanın evladı olar. Ona görə deyirsən, ne barmaq eləmişsən, ona görə barmaq elədim ki... Hansı otağı böldün? İndi keçik öbür otağa. Nə yaxşı kitabdır o, ayıq. Kim vermir sən? İkinci üstündə deyir. Baxaq, bu da təmir... Bu otaqdan otağa keçirirlər, ha, burada. Yox, bura nədir ki, bura? Bura hamam. Hə, burada geniş otaqdır, hə. Burada yaxşı, yaxşı, xeyirli olsun, yeni köçüb. Yeni evidir Zülfiyyə xanımın, ona görə göstərdik ki, yeni evdir. Təmirli aldınız? Yox, yox. Yaxındır. Burada da yəni, təmir elədiniz özünü sən? Təmir elədi, dizayn gətirdi, əməli başdı. Yəni, baxdı da ki, otaqlara necə təmir eləmək lazım. Rənglərə qədər, rənglərinə qədər seçim elədi ki, rənglərini. Zövqlə, uşaqlar elədi ki, Ayşə ilə Orxan dizaynerinin işlədi də ki, onları göndərdilər. Evdə kimin sözü keçir? Ərinin yoxsa sənin? Valla, mənim sözüm keçmir. Ərinin. Pul kimdə olur? Pul elə hamımız da. Yox, hamı ayrı-ayrı saxlayır evdə pulu. Pul bir də çox bizdə... Maaş aldın, sən də aldın, laf belə deyə Ayşə də. Bizdə Ayşə də gələndə bazarlıq edim, amma nə lazımdır? Yəni, belə nə qədər pulun var, böyle ortaya yerə yoxdur. Bizdə o qədər yoxdur, axı başıma dönüm. Ağlama da, nə olar, ağlama, bir dəfə də ağlama da, sən Allah. Yox, yəni, pulu, bu işıqı, qazın pulu falan. Pullar Ayşədə olur. Hamınız idarəçiliyi Ayşədədir, yəni övladdadır. Yəni, əvvəldən də, məsəl üçün də, həmişə atası gətirirdi, çünki mən biraz bədxərcəm sözünü düzü də. Ona görə həmişə atası verir Ayşəyə pullardır ki, verirdi keçmişdə. Yəni, adətə olur dediyim kimi, Ayşə deməli bu evi idarə eləyir də, yəni bu... Çünki çox şeylər Ayşə mənim cekpotum. Bəs indi xanım, gəlin sizlə bir yerdə qalsa. Bax, bu əsas niyə bunlar çıxır gedir ayrı qalmağa ki, o müdaxilə yox ha, maddiyyət tərəfdən. Orxan pulu gətirib sizə verəcək, Ayşəyə verəcək, yoxsa özündə saxlayacaq? Yox da, Ayşə hara Ayşəyə pul verəcək, Ayşə çıxıb gedir. Yəni, özləri idarə edəcək. Özləri. Kanallar bəs kimdə olacaq, ikinizdə də. Hə, bizdə belə deyirəm ki, Orxan məsəl üçün filan şey gəlib, məndə pul yoxdur. Bəs o zaman gəlin deməyəcək mi mənim ərimin qazandığı pulu? Nə işləyir Orxan? Orxan menecer işləyir. 1000 manat var mı maaş? Yəni, gəlin o zaman deyəcək mi mənim yoldaşımın pulu? Deməyəcək. Nə yaxşı qızdır, çox gözəl, həm xasiyyət. Nədir qaynana anadı, qaynata anadı? Orxanın, Amalə xanım.
Amina da kızın adıdır. Atası yoktur. Atasının adını bilmiyorum. Onları demin, onları demin. Ne demin? Getdi efirer, ne demin? Kimindir bu? Mehribanlık saadetti, mehribanlık saadetti, saadeti yaşadığım. Ömrün şövqü məhəbbətdir, ömrün şövqü məhəbbətdir, məhəbbəti yaşadığım. Ömrün şövqü məhəbbətdir, ömrün şövqü məhəbbətdir, məhəbbəti yaşadığım. Üstümüzdən əsti külək, üstümüzdən əsti külək, şən zarafat şirin çələk. Biz mehriban ailəyik, biz mehriban ailəyik, gəlin dostlar deyək külək. Biz mehriban ailəyik, biz mehriban ailəyik, gəlin dostlar deyək külək. Biz mehriban ailəyik, biz mehriban ailəyik, gəlin dostlar deyək külək. Biz mehriban ailəyik, biz mehriban ailəyik, gəlin dostlar deyək külək. Bravo, xoş gördük, xoş gördük hər birinizi. Sülfiyə xanım, sizin dediyimiz kimi ocağınızda qonağıq, götürün mikrofonu. Təşəkkür edirik hər kəsə gəldiyinə görə, Sülfiyə xanımın adından təşəkkür edirik. Necə bir dostlar var bu gün burada? Görəcəksiniz verilişin axırında necə dostlar var. Yəni burada mənə çox doğma, mənə yaxın olan insanlardır. Nadir müəllim ustaddır, hər kəs tanıyır Nadir müəllimi. Azərbaycan Dövlət Mədəniyyət İncəsənət Universitetinin professoru. Gözəllər gözəli. Ürəyimiz, gözəllər gözəli. Həmidə xanım Ömərova, Respublikanın xalq artisti. Uzun illər mən Həmidə xanımın, belə deyək, müdürlüyü, yox, kafedra müdürlüyü. Deməli, onun yanında işləmişəm, kafedra müdürüm olub. Amma mən universitetə gələndə Həmidə xanım, bizim kafedra müdürümüz Həsən Quliyev idi. Hə, Allah rəhmət eləsin. Orada necə insanlar var idi, inşallah indi gedişatda deyəcəm. İnşallah xoş gəlmişsiniz Həmidə xanım. Güzar xanım Fərəcova, Azərbaycan səhnəsinin leylilərindən biri, mənim çox dəyərlim. Gözəl müğənni, gözəl insan, gözəl sənətkar. Şahin müəllimi də ki, hamı tanıyır, yəni Şahin müəllimi tanımayan yoxdur, həm tələbəlik dostumuzdur, həm də ki, Şahin müəllimi mən veriliş aparanda kəşf eləmişəm, onu dəvət eləmişdim bir neçə verilişimə, o qədər tamaşaçılar onu sevmişdi. Nadir müəllim də ki, dedim də bayaq, Nadir müəllim bizim əziz dostumuzdur, dəyərlimizdir, sənətkardır, əsas odur ki, sənətə qiymət verən adamdır. Və Pərviz bəy, Pərviz bəy hardadır? Pərviz bəy kənardadır. Pərviz bəy. Orada da deyil görüntüsü var, değil mi? Aha, hə. Bizim bir dostumuz da var, yəni onu heç vaxt hazırda kafedra müdürüdür. Səhnə danışı kafedrasının müdürü Zülfiyənin ayrılmaz. Biz ona Sladkaya Parıçka Twix deyirik Zülfiyədən görəndə. Kəmalə Mehdiyeva. O da indi harada olsa gəlib çıxacaq. Və Zülfiyə xanımın yoldaşı da gəldi, indi hazırlaşır, gəlir. Çox gözəl insan, çox, çox gözəl. Həmdə xanım, neçə dəfə olmuşsunuz? Bu ev təzədir, amma bu ailədə neçə dəfə qonaq olmuşsunuz ümumi olaraq? Ailədən, ailəni laf uşaqlıdır. Uşaqlıqdan. Onlar uşaq idilər, mən onları tanıyırdım. Bizim uşaqlarımız körpə idilər. Orxanla Ayşə, mənim oğlum Rəhim, biz Nabrana gedirdik istirahətə. İndi o şəkillərə baxdım, deyirəm. Təqdim edirəm o şəkillərdən yeri gəlmişə, məndə bir neçə şəkillər var. Əl boyda uşaqlar, indi maşallah, hamısı ailə qurublar. Məsələn, indi Orxan da ailə quracaq inşallah. İnşallah. Qalalarımız böyüyür. Gözünüzü yumdunuz, açdınız, zaman ötdü. Kəş ki, dediyiniz vaxtlar çox var. Keçib o vaxtlar sözcük, amma... Keçib, amma hər vaxtın öz gözəlliyi var. İndi də biz onlar üçün, həmişə onlar üçün yaşamışıq. İndi də onların xoşbəxtliyini arzulayırıq. Arzu edirik ki, onların da
nesillerinin davamçıları olsunlar ve biz de baxaq sevinir. İncəsənət Üniversitesi'nde Zülfiyə neçə ildir dərs deyib. Mən hələ də mətəl qalmışam. Necə oldu ki, o bizim İncəsənət Üniversitesi'nde indiyəcən dərs demir. Bu mənim üçün çox böyük bir müəmmadır. Nəyə görə ola bilər bu? Bilmirəm. Açıq deyə bilərsiniz də. Mən açıq deyəm, mənim üçün ki, mən o vaxt Bakıda deyildim. Anlaşılmazlıq ola bilər. Amma hər halda çox heyfslənmişəm və heç vaxta mənim yadımdan çıxmaz bir dənə maraqlı əhvalat danışır. Deyil. O vaxt biz Zülfiyə ilə getmişdik, Sədərəydin, ora gedirdik. Ticaret mərkəzindən. Zülfiyə dedi ki, sən yaxşı geyinmirsən, sən artıq kafedra müdürüsən də belə gözəl geyinmərsən, xoşu gəlir. Ondan Zülfiyə surətpərəstdir və istəyir ki, surətini gördüyü gözəl insanlar gözəl geyinsinlər. Biz o zövqlə geyinsin. Biz mən isə geyinmə heç vaxt fikir verməmişəm. Yəni mən aktris olmasa yox ki, niyyətlə mən geyinmə fikir verməzdim. Zülfiyə nə qədər eksədərək də mənim alış-verişə. Bir də gördüm qadınlar gəlir. Mələk xanım Əyibova Həmidə Ömərova ilə gedirlər. Mən də baxıram ətrafına Mələkə. Gözüm ilişdi buna ki, bu necə oxşuyur Zülfiyə xanım, necə oxşuyur Mələkə xanıma. Yəni o hal, o vaxtlar yadıma gəlir. Hələ Ənvəri gördüm, yadıma düşdü ki, bir dəfə Ənvər başına özü danışar, gülməli hadisə gəlmişdi. Deyin, siz deyin. Zülfiyə mənə danışdı, ad gününü keçirməyə. Ənvərin ad günüydü, ad gününü keçirməyə danışmaq olar, bilmirəm. Danışın, danışın, danışın. Ay, nə qədər ağladım bu gün sən, ağladım. Yaxşıdır, hər şey gözəldir. Amma doğrudan da o vaxt elə bir şey idi ki, ad gününü keçirməyə pulu yox idi və o kimdənsə borc almışdı, deyəsən. 50 dollar. Gedəndə avtobusa, avtobusa gedəndə avtobus mən aşıb, ya nə olub, az qalmışdı kimisə vursun. Hamı içərdəkilər qarşı bir-birinə. Ənvər də ayılanda görüb ki, cibi boşdur. Evə gedirdi ki, ad günü keçirsin. Sonra da gəlib çox belə maraqlı bir kəlmə, hikmətli kəlmə işlədib ki, Zülfiyə mən anadan gələndə də elə lütüydüm. İndi bu doğum günündə də mən lütəm. Və mən bu mövzuda bir balaca qəşək, bir şarj, dostluq şarjı yazdım. Xoş gördük, sizin evinizdə xoş gəlmişəm, xoş gəldik. Söz yox, amma təşəkkür edirəm. Həmdə xanım onu işıqlandırdı. Qəzət də öz qəzətində işıqlandırdı. Bizim əsr qəzətində o vaxtlar mənim köşə yazılarım çıxırdı və bu yazını da yazdım. O qədər mənə zənglər oldu, hamı Ənvərə kömək eləmək istəyirdi. İndi filmlərə çəkilmək istəyirsiniz mi? Axırıncı dəfə Ata Ocağında. Axırıncı dəfə Ata Ocağında çəkilə-çəkilə mən Evdə Qalmış komediyasında da çəkildim. Hal-hazırda bu ilim. Hazırda da kinoteatrlarda gedir, o filmdə çəkildim. Və güya ki, indi məzuniyyətliyəm. Amma ən yaxşı dostlarım qoymurlar məzuniyyət edin. Bağdan bir başa bura. Həmdə xanım, indi kaprizlər çoxdur yoxsa əvvəl? Məndə. Məni tanıyanlar desinlər, mən yəqin ki, heç vaxt kapriz olmamışam. Olmamışsınız. Yəni, mənim sadəlövlüyümdən, belə deyək də, yaxşı mənim. Yox, sadəlöv yox, sadəliyinizdə. Yəni, mən hesab edirəm ki, sadəlövlük də olub, çox istifadə ediblər. Özdə ən belə kolegalarım. Zülfiyə qədər aid deyil, yəni kinostudiyada. Məsələn ki, filmə çəkilirdim baş rola, Ənvər, mənə deyirdilər ki, Həmdə xanım, sən özüm, Həmidə deyil, Həmidə sən özüm üskisən də, razı ol da bu qiymətə. Mən də deyirəm, hədə, mən də bunlar özüyə. Amma Rusiyadan çağırırdılar məsələn bir aktrisa, balaca bir, elə babamızın babasını götürək də, balaca bir epizod var, o oynayırdı, onu turist otelində də yerləşdirirdilər, qarşılayırdılar, əsr xarici ulduzu qarşılayırdı, o qız bir aktrisa da deyildi bəlkə də, institutun 3-cü kursunda oxuyurdu. Amma onu qarşılayırdılar, yola salırdılar, yaxşı pul da verirdilər, onun aldığının 5-də 1-ini mənə verirdilər başı ola görə, məsələn. Bunu belə şeylər olub ki, ona görə də əksər aktrisalar, aktrisalar yox hələ, aktrisalar tənha yaşadı və tənha da dünyadan köçdülər. Baxımsız oldular. Əslində qalsa hər bir insan. Şəraitləri göz qabağında oldu. Hər bir insan haradasa tənhadır. Nə qədər də biz bir yerdə olsa, kollektivdə olsa, gözəl ailəmiz olsa, elə bir ki, ilahidən biz elə tənhayıq, haradasa tənhayıq. Nədir, səbəbkar nə olur? Kim olur səbəbkar? Mən elə gəl ki, sənətkarlar daha çox tənhadırlar. Çünki eğer tənha olmasalar, onlar da yaratmaq eşqi. Bu, rəssamlara da aiddir, bəstəkarlara da aiddir, müğənnilərə, hamı. Onlar haradasa tənhadırlar. Çünki cəmiyyət tərəfindən başa düşülməzdirlər. Cəmiyyət onları bir mənalı qarşılamır.
Siz elə bilirsiniz ki, cəmiyyətin qınağı onlara təsir eləmir? Eləyir. Sadəcə hərə bir cür yaşayır. Amma Safra xanım da tənha yaşadı, tənha o da tənha yaşadı. Işte. Onun başqa səbəbləri var. Zərnişan xanım, Zərnigarda oradan. Sevinç xanım idi, səhv eləmirəmsə. Və belə bir neçə aktrisalar oldu. Kimdə olur günah? Günahkar kimdir? İnsan özüdür, aktrisanın özüdür, yoxsa ona qoyulan qiymət olub? Əgər sən yaşayırsan, ona görə ki, sənə qiymət versinlər, sən heç nə yaradıcı insan kimi yaratmayacaqsan. Bax bu. Sən birinci yaratmalısan ki, sənə qiymət versinlər. Əgər qiymət verməsələr, onda insana təsir edir. Deməli, günahkar insan yəni, birinci növbədə insan ancaq fikirləşməməlidir ki, mən nə edirəmsə, o saat mənə qiymət verilməlidir. İnsan bu qiyməti tamaşaçıların... Nəyəsə görə eləməsin də, özünə və özü sənətinə görə eləsin. Yaratsın. Sənətkarlıq içərdən gəlir. Əgər sən onu yaratmışsansa və görürsən ki, xalq qiymət verir, amma bir mənalı, onda içəridə inciklik yaranır. Və mən mənəvi cəhətdən də yorulmuşam, fiziki cəhətdən də yorulmuşam. Buna baxmayaraq, bir sənət adamı kimi fikirləşirəm ki, mən o ritmə öyrəşmişəm. Bu yaxınlarda bir klipə çəkildim İsmaillıda. Bu yaxınlarda inşallah... Yəni dayanmırsınız da oturmursunuz bir yerdə. Qoymurlar oturmağa. Amma bir gün efirə çıxanlar sabah tamaşaçıya əli ilə belə eləyir. İstəyir aktrisası olsun, istəyir aktyoru, müğənnisi. Amma siz dediniz hətta sədərək, binə, nə bilim nə. Deməli, siz sevirsiniz hələ də bu insanlarla ünsiyyətli olmağa, təmasda olmağa. Həm də xanım 106 ilə gedib gəlindiyi. İndi də Pirusla gəlib deyəsən. İndi bu Pirusla gəlmişsiniz. Yox, Pirus deyildi, Toyota idi. Toyota. Həm də xanım o qədər sadədir. O qədər sadədir ki. Nadir müəllimə sual verək. Niyə belədilər? İnsanlar, niyə tez dəyişirlər? Vallahi bilmirəm mən onu, amma mən onu bilirəm ki, günün adamı olmaq yox, həqiqətin adamı olmaq lazımdır. Gözəl. Biz Zülfiyə xanımı həqiqətin adamı olduğuna görə çox istəyirik. Ona görə çox istəyirik ki, həqiqətən Zülfiyə xanım vətənini, elini sevən insanlardandır. Deyir ki, insan var çörək yiyəndə yaşayır, insan var çörəyi verəndə yaşayır. Bu xanım çörəyi verəndə yaşayan insanlardandır. Bunu hər adam bacarmır. Ənvər dostumuz da ki, həmişə bu sovetin bir yaxşı işi olub ki, inşaat, tələbə inşaat dəstəsi yaradıb. Oradan deyəsən, başlayıb sizin sevgiyiz. Verək bir mikrofonu zəhmət olsa, qoy sevgiyin deyəsən, Adnan bəy götürün. Özüm deyirəm, Ənvər müəllim götürün. Adnan o bilirik də, özümüz nəyə deyirik. Ənvər müəllim götürün bir mikrofonu. Bir kəlmə, saxla Ayşə, saxla. Qoy bir kəlmə. Çox xahiş edir, bir kəlmə, bir kəlmə. Yaxşı, belə danışın, mikrofonsuz ver mənə. Mikrofonsuz. Yaxşı, danışmadan məcbur eləmək. Neçə ildir, yaxşı, oradan deyil, neçə ildir bir yerdəsiz? Yadda qalıb mı? Bir saniyə sakin. Neçə ildir bir yerdə yaşayırsınız, bir yerdəsiniz? Tələbə bax. 88-ci ildə gördünüz, aşıq oldunuz və aldınız. Amma mən deyim ki, həqiqətən də Allah uzaq eləsin, bir ara Ənvər mənim xəstələnmişdi. Həm Ayşə, həm Zülfiyə xanım çox narahat var. Həqiqətən də mən o səsdən, o tək dildə deyildi də. Yəni, gecə gündüz mən onda gördüm ki, doğrudan da Zülfiyə xanım qalmışdı xəstəxanada və Allah şükür ki, bugün yaxşıdır hər şey, qaydasındadır, deyilmi? Nə oldu? Allah canını sağ eləsin. Şahin müəllimdən ifa gəlsin, sonra Şahin müəllimə bir keçid eləyək. Bayaqdan leyrik-leyrik deyir, amma leyrikdən öncə bir hərəkətli bir ifa eşdirik. Papuridir deyəsən, hə, Zülfiyyə xanım? Hə, bir papuri oxuyalım inşallah. Aziz şəhər, mehriban diyar Sinəmdə boyatdım, oldum bəxtiyar Səndən keşkimin yadigarı var Sən mənim söhbətim, şərəfim, şöhrətim Tükənməz dövlətim,
əzizimsən. Sən mənim söhbətim, şərəfim, şöhrətim, tükənməz dövlətim, əzizimsən, gözəl Bakım. Baxdıqca doymuram gözəlliyinə, şirin nəğmə qədər sevimlisən sən. Hər yerdə, hər yanda deyəcəyəm mən. Sən mənim söhbətim, şərəfim, şöhrətim, tükənməz dövlətim, əzizimsən. Sən mənim söhbətim, şərəfim, şöhrətim, tükənməz dövlətim, əzizimsən, gözəl Bakım. Keçir, ən gözəl arzular ürəyimdən keçir. Hey, çala-çala min zəfər hər nəfər yurdumuzda. Hava dolu rəv olarkən şəhər yurdumuzda. Yurdumda, yurdumda. Aça-aça güllərimiz, daşa-daşa sellərimiz, yaşa-yaş ellərimiz, güllərimiz var. Aça-aça güllərimiz, daşa-daşa sellərimiz, yaşa-yaş ellərimiz, güllərimiz var. Gözəldir dostlar elimin toy bayramı, bu gözəl nəğməni qoy eşitsin hamar. Hey, çala-çala min zəfər hər nəfər yurdumuzda, hava dolu rəv olarkən şəhər yurdumuzda. Yurdumda, yurdumda. Aça-aça güllərimiz, daşa-daşa sellərimiz, yaşa-yaş ellərimiz, güllərimiz var. Aça-aça güllərimiz, daşa-daşa sellərimiz, yaşa-yaş ellərimiz, güllərimiz var. Kəndimiz azad abad, a qəşən kəndimiz. Yurdum yunan, ay əziz kəndimiz. Azad abad, a qəşən kəndimiz. Gözəl olur səndə yay qış bahar, gözəl olur səndə yay qış bahar. Yaşıl meşəli, ömrün əşəli, sevirəm səni, gözəl kəndimiz. Yaşıl meşəli, ömrün əşəli, sevirəm səni, gözəl kəndimiz, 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 kəndimiz. Yaşıl elvan sarı çiçəkləri, yaşıl elvan sarı çiçəkləri. Qarlı dağları, qarlı dağları, sevirəm səni, gözəl kəndimiz. Qarlı dağları, qarlı dağları, sevirəm səni, gözəl kəndimiz. Kəndimiz, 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 kəndimiz. Şair müəllim həm canlı oxudu, vallahi elə canlı oxudu da, yəni buna mən tam səmimiyyətimdən deyərəm ki, doğrudan da sən canlı oxudu, yəni bunu da deyə mütləq qaydada. Mən sənə deyim ki, mən bir neçə dəfə Şahin müəllimi dəvət elədim o vaxt verilişimə. Gəlmədi? O qədər, yox, gəldi. Gəldi və elə gözəl, bab, elə ifalar elədi ki,
Sonra mənə gördüm, yazırdılar ki, niyə Şahin müəllimi tez-tez dəvət edin? Tez-tez də ki, olmur da. Xərci xəcaləti var da. Hər şeyin öz qaydası var. Şahin müəllim, doğrudan gözəl səs və gözəl ifa davamı olacaq. Xoş gəldik, sizli, bizli, xoş gəldim. Verilişimiz adı düzdür, xoş gəldim də, amma hamımız xoş gəldik. Necəsiz, siz necəsiz? Təşəkkür edirəm, mən əvvəla Zülfiyyə xanıma minnətdaram, sizlərə minnətdaram, dəvət eləmişsiniz. Ümumiyyətlə, sənət adamı həmişə çox istəyir ki, o yazdırdığı, zəhmət çəkdiyi bir hansısa əsəri, mahnı, ümumiyyətlə, nə oldu olsun, xalqımızın, necə deyim sizə, ixtiyardan versin. Və onlar dinləsin, ona dəyər versin ki, həqiqətən o sənət adamı onunla nəfəs alır. Bəzən olur ki, bir də baxsız, o qədər gözəl mahnılar yazdırırsan, amma çox istəyirsən ki, bunu tamaşaçılar dinləsin, amma olmur. Amma bu günləri dəvət eləmişsiniz, mən sizlə... O toyda canlı fonoqrama istəyirlər, canlı ifa istəmirlər axır zamanlar. Canlı oxuyursan, səni dəyişdirdirirlər ki, nə olar, o mahnım var, onu oxu da o, yəni fonoqrama oxu. Görünən o da tamaşaçı artıq tələb edir ki, canlı oxumayın. Yəni buna... Amir bəy, mən düşünürəm ki, əgər toyda fonoqrama oxuyursansa, orada oturan insanlara təhqir kimdir. Mən belə başa düşürəm. Kaseti qoy oxu da o. Onda gəlməyələr. Diski qoy orda, qoy oxusun. Yer gəlmişkən, toy demişkən, görüntülər, şəkillər ikili pəncərədə təqdim olunur. O cümlədən Zülfiyyə xanımdan oğlun, qızın Ayşənin nişan şəkilləri də təqdim olunur daha doğrusu. Həm də xanım da var o şəkillərin arasında, bəli, təqdim olunur. Seyirli pəncərədə yayımlanır, heç hələ biz özümüz də görmürük, yəqin ki... yəqin ki, tamaşaçı görür şəkillərini. Bir yerdə baxacaq, Allah qoysa. Və o toyda da doğrudan da canlı olmadısa, nə fərqi var? 100%. Çünki orada əyləşən insanlar, o toya təşrif buyuran insanlar, onu aldatmaq olmaz. Zülfiyyə xanım azdan çoxdan bilir, biz məclislərdə də bir şey dəfə olmuşuq. Bunlar Ənvər qardaşımızla bir yerdə, yeri gəlmişən Ənvər qardaşımla biz tələbə yoldaşı olmuşuq. İncə sənətdə, bəli. Yataqxanada da qonşu ortaqda yaşamış. Tələbə vaxtı Zülfiyyə xanımla danışırdı mı? Aşıq olan vaxtlarında. Deyir, eşitsin ilk dəfə. Telefonla danışmaq yoxdur, görüşəndə. Niyə o vaxtı sevgi yox idi? Ümumiyyətlə, Ənvər elə əvvəldən də biraz utancaq idi. Çox abırı... İndi laf utancaq. Yox, danışmayıb sizə heç nə? Yox, heç nə demirdim. Heç nə demirdim. Maraqlı. Mən Ənvərin başına alma ağacından düşmüşəm. Sən Allah. Bəli, Qubada. Necə düşmüşəmsə, o çıxa bilmirdim. Həm də xanım, deyirlər sevgi 2 il 6 aydır. Sonra çox istəməyə keçir. Yox, mən sevgi, əsr sevgi var. Bax, bu səhər mən Alan Delon'un, Romy Schneider olan məhəbbətinin şahidi oldum. Romy Schneider'ın 70 illiyində bu aqsaqqal, qocaman, əsr bilə, gentleman, aktor, çox sevdiyim aktor çıxdı səhnəyə və dedi ki, bugün onun ad günüdür, 70 illiyidir. Mən onu çox sevmişəm, həyatım bunu çox sevmişəm. Onun qarşısında baş əyirəm. Bunu etiraf edirəm, amma mən onunla doğrudan da çox gözəl anlar yaşamışam. Bəzən insan sevir, amma o sevən illərdə onun qədrini bilmir. Səhvi üzündən, nəyinsə üzündən, gəncliyi üzündən böyük bir, belə deyək, səhv edir. Amma sonra onun ömrü boyu peşmançılığını çəkir. Yəni deyirsiniz, sevgi axıra kimidir, yoxsa 2 il 6 aydan sonra çox istəməyə keçir? Niyə məhz 2 il 6 ay, 2 ay, 7 ay, 2 ay, 8 ay, 2 il 6 aydır. Sualı biraz qəribə gələ bilərsə, amma mənalı sualdır. Neçə dəfə sevmişsiniz? Mən? Bilmirəm, mən amma bir dəfə sevmişəm də sevmək. Deyirsən sevgi, bir var istək, bir də var sevgi. Sevgi bir dəfə. Bir dəfə sevmişsiniz. Yəni mənim ailəmdə. Dəyişdi bir, yəni. Yox, yox, nə idi, mən bilmirəm. Adını unutmuşam, nə adı? Yoldaşım Ağa. Ağa. Hələ də sevirsiniz. Yoxsa çox istəyirsiniz, bağlılıq var. Əlbəttə, o ailə bağlılığı. Deyə sonradan övlada keçir də bu sevgi, o mənada. Psixologlar ona o cür rəy verir ki, 2 il 6 aydan sonra keçir.
Məhz 2 il 6 ay, mən bunu bilmirdim. 2 il 6 aydan sonra, bunu mən təsdiq edirəm ki, 2 il 6 aydan sonra keçir çox istəməyə. Amil 2 ayda evlənib, 2 il 2 ayda da. 2 il 4 ayım qalıb. 2 il 4 ayım qalıb. Sən buna belə sevinə-sevinə deyirsən. Yox, mən rəy deyirəm. Doğrudan da bu deyirlər sonra övlada keçir. Sən çalış yaxşı rəylərə inanda. Bu da inandırıcıdır. O demək deyil ki, nifrət edirsən yoldaşa. Yəni, yenə də çox istəyirsən də bu dəfə doğmalaşır da sevgi olur doğmalaşma. Mən başqa bir şey eşitmişəm. Mən eşitmişəm. Getməyəm, hə? Mən başqa bir şey eşitmişəm ki, o sevgi ki, nakam olur, o dastanlara düşür. Leyli və Məcnun, Tristan, Izolda, Ruslan və Ludmila, Xosrov və Şirin. Yəni, nakam məhəbbət. O, amma insan istədiyinə nail olanda, sevəndə, əgər həqiqətən də onlar bir-birləri üçün yaranıblarsa, o məhəbbəti əgər bir insan kimi yaşada bilirlərsə, o məhəbbət əbədi hökm sürür. Mən bir ailə tanıyıram, 25 il dünyanın. Elə uzağa gedir, mənim kurs yoldaşım Fərqanə Quliyev. Aha. Əli Muxtar adlı bir oğlanı gəncə evləndi, ailə həyatı qurdu. 20 il bu qadın dünyanın ən xoşbəxt qadını oldu. Və dünyasını dəyişib, sentyabrın 22-sində ili olacaq. Dedi ki, oğlanlarının 3 oğlunun üçünə də vəsiyyət elədi ki, mənim atanızın qəbrinin yanında yox. Onun içində bastırın. Və oğlanlar o qədər analarını sevirdilər ki, onun vəsiyyətini əməl elədilər. Çünki özü Fərqanəni siz tanısaz, Fərqanəni yəqin ki, aktrisa Fərqanə Quliyevə bir sıra filmlərdə çəkilib. O elə bir qız idi. Gülgəz oynayır. O ximioterapiya qəbul edirdi. Yəni o çox ağır xəstəlik keçirdi. Hamıdan gizlədirdi. Qapı qonşusu da bilmirik. Yox, o qədər deyib gülən. O ximiyadan çıxmışdı. Başında parik gəldi bizdə bağda. Hamı cavan uşaqlarla, gənclərlə, Orxanla, Zülfiyanın oğlu ilə, hamı ilə rəqs elədi. Hətta parikə sürüşüb düşdü. Hamı yoruldu, o yorulmadı. O qədər enerji tükənməz mənbəyi vardı. Amma öləndə də, dünyasını dəyişəndə də o Əliyə Alik deyirdi, sevimli ərini xatırlayırdı. Deyirdi ki, sağ olsun ki, mən onunla 20 il dünyanın ən xoşbəxt qadını olmuşam. Onu yoldaşın sənətdən ayırmışdı. O kitabxanada işləyirdi. Ona görə istəmə. Sənətdən ayırmışdı. Yəni, o Hindistana gedib çəkilməli idi. Onu təsdiq eləmişdilər Hindistana. Amma yoldaşı ona demişdi ki, ya ailə, ya da aktyorluq. O da yoldaşına görə atmışdı sənətini. Yəni, elə məhəbbəti mən görmüşəm və inanıram ki, elə ailələr var ki, məhəbbətlərini. Mən əmin edirəm sizə ki, Zülfiyə ilə Ənvərin aralarındakı o münasibət var. Həmin məhəbbətdir ki, onlar ömür boyu yaşadılar və yaşadacaqlar da inşallah. Bir-birinə hörmətdən. Dedi ki, mənim geyimimə belə hörmətdən. 6 ayımla daxili yoxdur. Sən də çalış, sən də çalış ailəndə, həyat yoldaşınla sizdəki bu məhəbbət var. 2 il yox, 6 ay, 2 il 6 ay yox, ömrü boyu yaşadasan. Evdə kimi söz keçib sizdə? Bəzən mənim, bəzən yoldaşım, amma çox vaxt yoldaşımın. Yoldaşının. Son qərarı kim verir bəs? Övlad. Övlad. Bayaq da Zülfiyyə xanımın sözü dedi ki, Ayşə. Dedi Ayşə. Övlad, övlada olan məhəbbət. Övlada kimi, amma hər ikinizin sözü keçib də. Keçib əlbəttə ki. Amma uşağa görə valideyn nədən keçməz ki? Hər birimiz ata, anayıq və bilirik ki, son nöqtədə onun xoşbəkliyi ön plana çəkilməlidir. Övladın xoşbəkliyi. Amma sizə, siz inşallah Allah sizə övlad qismət eləsin. Onda bütün bunları hamısına əyani görəcəksiniz. Təşəkkür edirəm. Bizim elə yeni övladı olan, neçə aylıq dedin? Hələ 2 ay tamam olmuyor. Adı nədir qoy, mən özüm keçid verim. Adı Yahya. Adı Yahya olan, 2 ay tamam olmuyor hələ. Mikrofona danış. Olmuyor. Olmuyor. Allah xoşbəxt eləsin, fəxriniz olsun ondan güləsin. Və inanırıq ki, fəxriniz də olacaq. İnşallah, çox sağ olun. Necə bir istəyir, Həmdə xanım deyir, yaxşı istəyir. Nəvə gözləyən nənələrə, hansı istəyir? Əvvəla çox sağ olun, mən istəyirəm ki, təşəkkürümü bildirim. Həqiqətən çox xoşdur mənim üçün. Mən çox şadam ki, böyük sənətkarlarımızın ətrafında mən dəyiləşmişəm. Buna görə Zülfiyyə xanıma təşəkkür edirəm gözəl evinə. Mən də dəvət edib, həmişə şadlıqlara gələk. Var olsun sənətkarlarımız. O qədər mən içdən sevinirəm ki, hal-hazırda ekran vasitəsilə, tamaşalarını, filmlərini izlədiyimiz böyük sənətkarlarla eyni masada dəyiləşmə mənim üçün demək olar ki, həyatımın ən gözəl günlərindən birini yaşayıram. Allah olmayanlara da qismət eləsin inşallah. Eləcə də sizə yeni ailə qurmuşsunuz. Mənə düşməz böyüklərimizin yanında övlad haqda danışmaq. İnşallah Allah sizi də sevindirsin nəvə payında. Nəvə gözləyirlər hər biri. İnşallah. Həmdə xanım, sizdə də yoxdur nəvə hələ? Yox,
inşallah. Oğlun nəvəsi olacaq inşallah. Hə, oğlun. İnşallah. İnşallah, inşallah ki gələr çəkiliş o zaman. Şəhər xəbərlərlə, Allahın köməkliyi ilə. Gülzardan Eyfa gələcək. Aha. Eyfa gəlsin. Gülzar həqiqətən çox dəyərli bir xanımdır. Təşəkkür edirəm. Çox gözəl də müğənnidir. Yəni sənətkar sözünü indi hər adama deyirlər də sənətkarı qazanmaq lazımdır da. Gülzar həmin yoldadır. Bax, o sənətkar adını qazanacaq yoldadır. Mən təşəkkür edirəm, Gülzar gəldi. Eyfa gəlsin elə Gülzardan, sonra gəlsin. Davam edək. Məhəmməd Bağır Bağırzadənin repertuarından bir Hülya mahnısı var, onu səsləndirmək istəyirəm. Gözəl mahnı da işləmişəm. Düştü
Həmdə xanım, indiki gənclərə çox qarşı çıxa bilmirlər. Çünki indi o qədər gündəm, sosial media, hətta nəinki gənclərə, ha, kiməsə qarşı haqsızlıq eləmək indi biraz azdır. Edən var buna rəğmən. Amma azdır, vaxt, amma sizin dönəminizdə istəyər aktyorluq sənətində yenə də misal çəkirəm. Çünki bugün burada sənətkarlarımız var. O el sözü var da, torba dikmək. Modda olmuş bir hal olur. Hətta elə aktrisalar var. Mən birini də Mərdəkan tərəfdə çəkmişdim. Adını çəkmirəm. Rəhmətə gedib. Şərqin ilk nağara çalan bir xanımı idi. Yeri gəlmişdən onu da deyim. Dedi, imkan vermədilər mənə. İmkan vermədilər ki, mən irəli gedim. Saxlayaq. Hətta elə sənətkarlar var ki, xalq artistidir. Qızılımı, ziynətimi saxdım deyir, onların yolunda nələr eləmədim deyir, amma sonda mənə necə razımı təhlükə vurdular. Layla qızlarının ilk qadın nağara çalan bir xanımısınız. Bəli. Yaranan günlər Layla qızları. Sonra arada mən deməli keçdim filarmoniya salıyır. Eviniz Yasamalda olubdur. Bəli. Hanı o idi? O mənim ata evimdir. Mən də atamı itirəndə mənim 25 yaşım var idi. Nə qardaşım sağ idi, nə bacım. Yəni başsız qaldım. Başsız qaldım. Hələ onda evdə onda gedim. Siz satdınız evi? Mən satdım. Hanı o pulları? Mənim o evim əlimdən gedəndə mənim heç nəyə ehtiyacım yox idi. Deməzdim peşmana, bilirsiniz nəyə görə deməzdim. Mən öz şəxsiyyətimə sığışdırmıram o sözü. Amma Allah qarşısında pirəm Allahım məni bağışda. Yəni bir dənə sən öləsənə, hər şeydən keçərəm. Bəli. Sən demə onlar dost deyilmiş. Bezmişsiniz elə bir həyatda? Bəli. Bəli. Çünki mən bir günəş idim bu incə sənətdə. Tək idiniz. Çox təəssüf ki, indi o günəşi ay da əvəz eləmir. Mən məsəl üçün lap özümə qəsd eləyərdim. Eləmək istəmişəm. Deyirsən, ağlamağı da bacarmışsınız. Yüreğim ağlayır. İndi də onun əziyyətini çəkənlər var. Mən açıq deyim, Zülfə xanım da o əziyyəti görənlərdən oldu. Özü mənə bir dəfə danışıb, indi bilmirəm, razıdır, razıdır, danışmaq istəyirəm ki, onun da gələcəyi üçün bir xətt qoymaq istədilər, elədilər də. Çünki bu cür danış, bu cür bir inan sənindir. Mən çox istərdim ki... Amil, mən əslində, mən sizə bir söz deyim. Mən universitetdən ayrılandan sonra böyük travma yaşadım. Çünki nəyə görə? Çünki mən 18 yaşımdan həyatım o universitetlə bağlıydı. Mən deməli... Necə deməli 18 yaşında qəbul olmuşdum universitetə 5 il tələbəlik, 5 ildən sonra deməli mən ailə qurdum, 1-2 il universitetdən ayrıldım, sonra dəyərli Teymurçin müəllim dəvət elədi məni, mən gəldim universitetə və o etapı keçdim, o etapı keçdim laborantlıqdan deməli böyüyə-böyüyə, bu cür sənətkarların arasında öyrənə-öyrənə, onların dərsində otura-otura mən gedirdim, Həmidə xanım zal düzəltmişdi, kinozal, Ayaz Salayev orada bizim kimlər var idi? Mən ümumiyyətlə, sentyabrın 98-ci ildə sentyabrın biri idi, gəldim universitetə, rəhmətlik Svetlana İsmailova, Allah rəhmət etsin, Elşad Quliyev, bizim Cəmil Quliyevin atası televiziyan, Aydın Kazımzadə, Aydın Dadaşıb, bir-bir yadıma çox idi da, sonra Etibar Babayev, bizim kafedrada kimlər yox idi, kimlər yox idi, yəni o insanların arasında mən, məsəl üçün, o insanlar Akşin Babayev, Allah ona qəni-qəni rəhmət eləsin, mən o insanları ancaq yuxuda görə bilərdim, amma hər gün onlarla ünsiyyətdə idim. Hər gün mən onlarla ünsiyyətdə idim və onların, belə deyək, dərsə gəlməyəndə düşürdüm, onların dərsini deyirdim. Və mən sizə bir söz deyim. Ondan sonra mənim 17 il, 17 il. Sonra Teymurçin müəllim özü mənə söz vermişdi ki, sən müdafiə elə, çünki kafedra təzə yaranmışdı. Mən səni istədiyin ixtisasa gətirəcəm. Və mən də səhnə danışığı üzrə, yəni ki, mən çalışırdım, bədii qiraətlə məşğul idim, şeirlər deyirdim, heç Nadir müəllimlə bir kafedrada işləmirdi, amma Nadir müəllimlə tədbirlərə gedirdi və mən ondan öyrənirdim, dərslərində gedib otururdum. Yəni, mən, belə deyək də, mən indi kövrəlirəm, mən indi universitetin yanından belə keçə bilmirəm. Mən sizə bir söz deyim, mən çox psixoloq yanına getdim. Mənə dedilər ki, universitetdən ayrılandan sonra, özü də necə ayrıldım, heç bir səbəb olmadan, mən İtaliyada
konferansa getmişdim. Ortaq Türk mədəniyyəti ilə bağlı məruzə aparmışdım. Mən anardan yazırdım. Mən monoqrafiyam var orada sizin qarşınızda. Mən orada çıxış elədim. Orada deməli şərq ölkələrindən nümayəndələr var idi konferansa gəlmişlər və mən danışırdım Dədə Qorqud dastanı haqqında, onun filmə çevrilməsini danışırdım və mən danışdım. Orada türklər var idi. Türkler dedi ki, hocam siz nasıl konuşuyorsunuz, o kadar bunlara hoş geldi mənim məvruzəm. Geldim oturdum, yani o cür danışmağıma ye, həm də xan necə qiymət verdilər olan. Geldim oturdum, mənə mesaj geldi. Bizim prorektorumuz mənə mesaj yazmışdı. Yox, o istəmirəm adını çəkim, o mənə yaxın adamıydı. Mənə yazdı ki, Zula, sən getmişsən, özdə belə, sən getmişsən. Sənin indi hal-hazırda müzakirə edirlər sənin universitetdən ayrılmağını. Yəni ki, sən icazəsiz getmişsən, nə bilim, nəsə belə cüzi bir şeylər. Kim uzaqlaşdırdı? Orada bir prorektor var idi, yəni sevmirdi məni. Mən sizə bir söz deyim, Amil, bəlkə də o bunu mənə elədi, hə? Mən ev yoxdur, mən travmalar aldım, travmalarla, amma o travmalar məni möhkəmləndirdi. Məni möhkəmləndirdi. Mən getdim psixologiyana, mənə dedi ki, sən bu işin peşəkarısan, hə? Stulunu götür, get otur dəniz kənarında. Get otur dəniz kənarında. Sən orada yenə sənə gələcəklər, kimlərsə deyəcək ki, mən danışığım üzərində işdə kömək elə. Mən bu günləri olur, tələbələr də gəlir yanıma, abituriyentlərim də olur. Mən tələbəni öyrətməkdən niyə mən indi evdə mənə kimsə gətirsin, tutaq ki də o əziyyətimin yəni necə deyim, bəhrəsini versin. Mən axı dərs deyirdim orada və mən elə belə gəlməmişdim. 18 yaşında mən o yolu keçib gəlmişdim. Mən o dedi ki, mənim xəbərim yoxdur, amma ki bunu hər kəs bilir. Hər kəs bilir ki, o yəni bu işi o elədi. Yəni imza oradan gəldi. Çünki yeni rəhbərlik məni tanımırdı. Mən nazirliyin, baxın, o kitabda mən nazirliyin nə qədər tədbirlərində olmuşam. Hansı müraciət elədinizmi sizə qarşı bu adını? Yox. Çünki özüm yazdım ərzəmi. Özüm yazdım. Hə, özüm yazdım. Ona görə heç kim bilirsən necədir? Onlar hər şeyi bilirdilər də, yəni görürdülər vəziyyət orada necədir. Yox, yox, yox. Bəli, hə. Hə. Heç, yəni özüm yazdım ərz. Çox şükürlər olsun bu günləri. Hər şey qaydasındadır. Mən yenə işimi, sənətimi yenə davam elətdirirəm. Efirlərə gedirəm. Alıcı kitabda çalışıram. Yəni belə insanlar nə əldə edir? Ümumi deyirəm, ha. Ümumi yəni deyirəm. Mərdim azar insanlar, torba dikən insanlar. Bunların əldə etdikləri nə olur? Nə bilim, bunların yaşam tərzi belədir. Bunun xarakteri belədir. Xarakter dəyişmir ki. Biz onda niyə yaxşı bilmirəm, nə alırlar, nə almırlar, amma yaxşı mənada hörmət qazanmırlar. Çünki biz insanlar, bəzi insanlar görürəm, onların üzünə baxıb gülürlər, məndə yox. Mən həmişə deyiblər ki, sənin gözün, mən elə adama rast gələndə çalışıram ki, gözünü gizlədim. Çünki göz insanın güzgüsüdür. Mənim gözüm bildirir. Mən əgər kimsə qəlbimi qırıbsa, gözümdən hiss edir. Mən bunu gizlədə bilmirəm. Zülfiyənin özü dediyi kimi ərzəsini yazdı çıxdı. Yəni bu işin düşmədi. Hə. Amma yenə mən deyirəm ki, niyə düşmədim Həmidə xanım? Çünki məndən görüşlərdə ərzəmi ki yazmağa getdim. Mənə dedilər ki, səni qaytaracağıq. Sadəcə ağzımızdan çıxıb bu sözdə, yəni ki, sən getməlisən də, icazəsiz getmisən xarici ölkə. Yəni ona İndi bax, onda da bu polis məsələsi dediyin. Anam, biz Zagulbada dayım qızıgilin evində istirahət edirdik. Anam da amneziya keçirirdi. Xəstə idi. Və mən o vaxt kafedrə müdürüdüm, Zülfiyə mənim laborantım, baş laborantım idi. Mən elə oldu ki, 10 dəqiqənin ərzində qadın çıxdı, yoxa çıxdı, hər yeri axtardıq. Axırda polisə müraciət elədim, bütün kəndi gəzdik, heç mümkün deyildi.
Polis de mənə dedi ki, tapacağıq, rozıska vermişik, axtarışdadır bu qadın. Tapacağıq, mütləq gətirəcək. Bir gecə gözlədim, anam gəlmədi, təsəvvür edirsiniz. Sərsin ki, məni xalq arısı adı verdilər. 2005-ci ildə olub hadisə. Yəni, mən özümdə sözümdə deyildim, yəni nə yeməyimi bilirdim, yəni, yemirdim, içmirdim. İtki, yəni mənə neçə vaxt anam həmişə dedi, sən haçan xalq artisti olacaqsan qızım, haçan xalq, axı sən bu qədər iş görmüşsən, bu qədər filmə çəkilmişsən, ay həmdə filan. Dedim, ay həmdə, dözdə, dözdə. İndi anam elə bir vəziyyətdədir ki, mən ona, anamı tapa bilmirəm ki, deyim ki, ana, sevinə, arzuva çatmışsan. Belə bir vəziyyətdə mən bir gün qonşuma zəng elədim. Dedim, Kəmalə, mən Məşəddə olmuşam. Sən həmişə deyirsən ki, mən yalancı Məşədiyəm, çünki Məşəddə mənə retroya görə canamaz bağışlayıblar, dedilər, Allahın sevimli bəndəsisən ki, səni gətirib Məşədə çıxardıb. Mən o canamazı götürüb namaz qılacağım, anam tapılsa. Anam tapılsa, gəlsə evə sən mənim telefonumu ver, bax telefonuna, dayım qızının. O da dedi ki, həmdə, sən Allahla niyə şərt kəsirsən, sən namazı qıl da. Mən mindim taksiyə, çünki canamaz evdə idi. Gəldim şəhərə. Gəldim şəhərə, əvvəl getdim Astıvəyə, sonra getdim ANS-ə, elan verdim ki, hə, anam itib. Ondan sonra gəldim evə, o canamazı tapdım. İki rükət qıldım, o qədər ağladım, çünki Məşəddə olanda mən cəmi iki rükət Məşəd namazı öyrənmişdim. Onu da kağızdan oxudum, ağladım, dedim, ay Allah, anam, qurban olum, mən ölərəm. Üç gündür bu qadın yoxdur, mənim anam tapılsın, nəsə Allahla təmasda oldum, Tanrı ilə. Bu an mənə Zülfiyə zəng elədi. Mənə zəng elədi ki, həm də evdəsən, deyirəm, hə, gedirəm anamın şəklini böyütdürüb anamı axtarmağa, özüm axtaracağım. Dedim, mən də gəlirəm. Heç yerə gitmə, məni gözlə. Gəldi, taksiyə minib gəldi. İkimiz çıxdıq, yayıncır-hacır idi. Çıxdı küçəyə, anamın şəklini böyütdü. Daha bütün balnitsalara, xəstəxanalara, polis məntəqələrinə, hər yeri, dəmir yol vağzalına, hər yerdə deyirlər, bu qadın axtarışdı, deyir. 28-də gəldi. Axırda indi gəlmişik, hara idi? Bağ. Oturan bağ var. O bağda qoca kişilər oturmuşdular. Dedilər görməmişik. Elə onlardan aralananda dedi, qızım bura qayıdan. Yani, dedi ki, adətən belə adamları, xəstələri. Dedim, başmağında çıxıb, başında şlyapa, mənim qızıllarım əlində, bir də ki, burasında da 3 ilin pensiyası. Heç kimə, yəni o adamlar elə, dedi, elə adamları adətən 2 yer aparırlar. Ya Musa Nağıyı var, ya da yox, xəstə dəlixanaya, əsəb, psixodispanser aparırlar. Tutuq bu ilə taksini Zülfiyə ilə, Zülfiyə deyir, gedək, əvvəl gedək dispanserə. Gedəndə deyir, yox, yox. Hə, çox xahiş edirəm. Getdik Həmdə xanımdan, elə xəstəxananın həyətinə çatanda hörmətli Rasim Balayev Həmdə xanıma zəng elədi. Zəng elədi. Həmidə, sənə xalq artısı adı veriblər, harasa gəlməlisən o tədbirdir, diplomu almağa. İndi baxın, hisslərin qarşılığına baxın. Ana itib, Həmdə xanım ananı axtarır. Burdan ömrü boyu arzusunda olduğu ad gəlib, o cür fəxri ad gəlib. Həmidə ağlayır belə, mən amma qalxıram yuxarı, Həmidə donub qalıb. Mən qalxdım yuxarı və elə qalxan kimi, ad familiya deyən kimi, dedi, həkim dedi ki, burdadır. Qadın burdadır, Həmdə xanımdan. Bazar günü idi, həstəxanaya heç kimi buraxmırdılar. Tanıdı məni növbəçi, dedi ki, Həmdə xanım, nəcə bura gəlmişsiniz? Dedim ki, anam itib. Dedi ki, siz oyuna keçin. Zülfiyə keçdi palatalar tərəfə. Mən keçdim bu tərəfə, həkim, baş həkim var. Dedim, mən həkimlə danışmaq istəyirəm. Növbəçi həkimlə, mən getdim növbəçi. Bir də gördüm, anam Zülfiyə qışqırır ki, Nəsvə xala buradadır, Qaragilə mahnısı oxuyur. Deməli, anam bütün hər şeyi unutmuşdu. Mənim adımı da unutmuşdu. Nəvəsinin adını unutmuşdu. Amma atama bir vaxtlar oxuduğu Qara Gilə mahnısını unutmamışdı. Xəstəxanada onu oxuyurdu, səsi də gözəl idi. Həmişə müğənni olmaq arzulayırdı, qardaşları qoymadılar. Zülfiyə o mahnıdan tanıdı ki, Nəsbə xala buradadır, gəl. Və mən anamı getdim, gördüm, qucaqladım. O biz tez-tez görüşürdü, Həmdə xanımgilə tez-tez gedirdim, mən o elə bildi, mən Həmidəyəm, məni qucaqladı, dedi, Həmidə, gəldim, mən tapdım və elə bildi ki, Həmidə onun anasıdır. Çox qəribə bir, ay, nə bilim, o anlar. Onlardı 71-72 yaşı olardı belə, amma o çoxdan o xəstəlik yavaş-yavaş başlayır. Daha erkən yaşlarda başlayır, artıq
böyümüş o xəstə. O qaragilə mənası da onun həyat yoldaşını gənclikdə sevirdi. Atam həmişə deyərdi, aparardı onu çay qırağına. Qəşəng güllər düzərdi ətrafını, özü mənə danışırdı. Şah müəllim əzbər bilirsən o mahnını. Bir rəf bir Şah müəllim oxusun o mahnını. Gəlmiş ayan otağına, oy adam səni, qara güləm, oy adam səni. Nə gözəyəl xəlq eləyəm, yaradan sənin, qara gülən yaradan sənin. Götürüb mən qaçaram aradan sənin, qara gülən aradan səni. Qızı yıl güləyəsdi, səbrim kəyəsdi. Qızı yıl güləyəsdi, səbrim kəyəsdi, sil gözün yaşın, qara gülən ağlama bəsdi, sil gözün yaşın, qara gülən ağlama bəyəsdi. Təbrizin küçələri dolan ba dolan, qara gülə dolaba dolan. Sən ki məni sevmirsən, ged ayrı dolan, qara güləm ged ayrı dolan. Nə sənə qız qəhətdir, nə mənə oğlan, qara güləm nə mənə oğlan. Təbriz aralı könlüm yaralı, Təbriz aralı könlüm yaralı, sil gözüm yaşın, qara güləm ağlama bəsdir. Sil gözün yaşın, qara güləm ağlama bəsdir. Thank you.
Bu vaxtsız sevginin əcəli yetdi. Buydu qismətimiz. Ya tez, ya da gec. Hərə öz dərdini apardı, getdi. Bəs niyə dərdimiz azalmadı heç? Dünya dağılmadı biz ayrılanda. Göylər biraz yağış çilədi ancaq. Mən səni xoşbəxtli dilədim onda. Sən mənə rahatlıq dilədin ancaq. Rahatlıq dilədin ev eşiyimə, körpəmin beşiyinə, nəvəsi dizinin üstünə çıxan atama anama da bir vaxt səndən qabaq rastıma çıxan, məni səndən alan qadınıma da. İstədim son dəfə basım bağrıma. Dedin nəyə lazım, yox. Yaxşı deyil. Ağladın. Dedim ki, kiri, ağlama. Dedin ki, yağışdı, göz yaşı deyil. Bu görüş sonuncu görüşdü daha. Bugün ayrılırıq deyib gəlmişdin. Bəs niyə mənimlə bu ayrılığa ən gözəl donunu giyib gəlmişdin? Bəs nədən o qədər gözəldin onda? İndi bunu necə yozum? Bilmirəm. Bəlkə də son dəfə mənim yadımda gözəl qalmaq idi arzun. Bilmirəm. Bir sevgi yarımçı qırıldı o gün. Yağış da kəsildi, bulud da getdi. Bir qızla bir kişi ayrıldı o gün. Hərəsi bir yana üst tutdu, getdi. O qızdan gözəli tapılmaz daha. Daha o kişidən gidi yoxdur, amma bu dünyada xoşbəxt olmağa daha heç birinin ümidi yoxdur. Sağ ol. Təşəkkür edirəm. Çox sağ ol. Nadir müəllim mənim üçün çox əzizdir, çox dəyərlidir. Sağ ol. Nə deyim? Şeir özü hər şeydir idi. Çox sevdiyim şeirdir bu şeir. Mənim də, Ayşənin də. Biz həmişə Nadir müəllimdən xahiş edirik ki, bu şeiri söyləsin. Bir efirə də gedəndə. Mən indi Mədəniyyət Nazirimizə də məktub yazmışam. Yəqin ki, çox güman ki, hörmətli nazirimiz mənim səsimi eşidəcək. Yəqin ki, çünki yaya düşdü, yəni qəbul vaxtları bitdi. Mən zəng elədim, dedilər ki, sentyabrdan olacaq. Mən ümid eləyirəm ki, mənim bu çağırışımdan sonra mən hələ tamaşaçıya deyəcək sözüm çoxdur. Nədir istəyiniz bu gün nazirlikdən? İstəyim odur ki, mənə meydan verilsin. Yəni teatrların birində mən işə götürülüm və mən sənətimi davam elətdirim. Mənim Adım atmışsınız da yəqin ki, indiyə kimi. Atmışam. Lənkərana məni göndərdilər, amma mən Lənkərandan necə gedim? Bax, mənim ailəm... Yox, indi da yaş deyil. Mən gedib işləyə bilmərəm Lənkəranda. Mənim nazirlik bəli. Problem yoxdur de. Əmər mən deyə geçsin. Lənkəran problem deyil. Çünki işimizi sevirik, sənətimizi sevirik. Amma çox sağ olsun, mən buradan elə Afaq xanım Bəşir qızına təşəkkürümü bildirirəm ki, fikrini bildirdi bir o fikrini bildirdi prezidentdən görüşdə, cənab prezidentdən görüşdə. Nə qədər aktyorlarımızın maaşı qalxdı, onlar nə qədər, məsəl üçün, indi hətta evlər verilir. Təşəkkür edirəm. Afaq xanım da yeri gəlmişəm, bizi izləyir, mənim verilişlərimi izləyir, bir neçə dəfə danışmışıq, salamlayıram. Bir sual da verirəm, yavaş-yavaş yekunlaşdıraq, ifalarımız olsun arda-arda. Amalya Pənahova ilə necə olub münasibətiniz? Çox gözəl insan. Çox gözəl. Həddindən artıq çox... Bir ara dinlərsiniz, cavan vaxtı belə bir söhbət eşitmişdim, amma efirdə eşitməmişdim. Sizin aranızda bir problem olub? Heç vaxt. 3 il. Nə danış, Amalya xanımın qızı sağdırdı. Heç var. Mən Amalya xanımla heç bir filmə çəkilməmiş. Yox, yox, Amalya xanımla yaşamışdım. Amalya xanımla mənim çox gözəl münasibətim olur. Təşəkkür edirəm, minnətdaram. Çox sağ olun, var olun. Allah razı olsun, əziz tamaşaçılarımız. Bəli, buyurun. Yox, mən
Yox, yekunlaşdırırıq. Minnətdaram izlədiyinizə görə. Bu arada birinci günü canlı yayımımız var təbii ki. Saat 11:00-da Space televiziyasına yaxınlaşa bilərsiniz. Amir Xəlil səhifəsi də aktivdir. Bu, bundan başqa, dediyim kimi, qeydiyyat da tam ödənişsizdir. Minnətdaram, çox sağ olun. Operatorlara çox sağ olun, uşaqlar. Əziyyət çəkdiniz. Arzuman hanı, Arzuman deyir, məni göstərməyəndə pis olurum. Lailə, Kamran, ay Arzuman. Çox sağ olun, təşəkkür edirəm hər birinizə. Mən şəxsən Arzumanı Pakistandan gətirmişəm və istəyirəm ki, o da görsənsin oradan. Təşəkkür edirəm. Çox sağ olun, uşaqlar, əziyyət çəkdiniz, hamınız, əziyyətinizi alın. Minnətdaram, sabah inşallah saat 12:00-da.